Rusiyanı gecə saat 3 radələrində Ukraynanın Odessa şəhərinə raket zərbələri endirib və bir nəfərin öldüyü, 4-ü uşaq olmaqla 18 nəfərin yaralandığı bildirilir. Mülki obyektlərə və yaşayış binalarına ciddi ziyan dəyib. Dağıdılan obyektlər arasında kafedral kilsə də var. Raketlərdən biri birbaşa mərkəzi qurbangaha dəyib və nəticədə kafedral kilsənin binası və 3 aşağı mərtəbə dağılıb, interyer və ikonalar əhəmiyyətli dərəcədə zədələnib. Ukrayna prezidenti Vladimir Zelenski hücum barədə bu sözləri deyib. Rusiya ordusu dinç şəhərlərə endirdikləri raket zərbələrinə görə mütləq cavabını alacaq. Rusiyanın şəhərinə heç bir bəraət qazandırmaq olmaz. Həmişə olduğu kimi bu pislik uduzacaq. Редактор субтитров А.Семкин Корректор А.Егорова